Daxili İşlər Nazirliyi Ağdamda 6 mülki şəxsin işğaldan azad edilmiş ərazidə minaya düşməsi ilə bağlı açıqlama yayıb. Məlumatda qeyd olunub ki, hadisə martın 16-sı saat 17 radələrində Ağdamın Əfətli kəndində yaşayan Hüseynov Akif, oğlanları Razi, Bayram, Anar və qonşuları Bəhruz Abdulov Yusifcanlı kəndi ərazisindəki qəbristanlıqda dəfn edilmiş. Yaxınlarının məzarını ziyaret etmək məqsədi ilə kənar şəxslərin girişinə məhdudiyyət qoyulmuş və minalardan təmizlənməmiş əraziyə daxil olarkən baş verib. Nəticədə Razi və Bayram Hüseynov qardaşları həlak olub. Digər 3 nəfər isə müxtəlif dərəcəli bədən xəsarətləri alaraq xəstəxanaya yerləşdirilib. Faktla bağlı cinayət işi başlanılıb. İstintaq aparılır. Nazirlik bir daha vətəndaşları ərazilərin minalardan tam təmizlənməsi işi başa çatana qədər belə səfərlərdən çəkinməyə çağırıb. Əks təqdirdə həmin səfərlər onların həyatı bahasına başa gələ bilər. Vüqar Ağayev, Baku TV.